Mən burada necə keçməliyəm ki? Mənə lazımdır, mən belə daşın kəsəyin içi ilə keçim, mən gedim ora. Mənə lazımdır, versin bizim torpağımızı. Biz də əkmək istəyirik, biçmək istəyirik. Dolanmaz, bir kəndçi nə üçün torpağını əkib biçmək üçündür? Torpaq nə üçün də əkib biçmək üçün? Versin bizim torpağımızı. Heç cürə mümkündür, palçıq da hər yan keçmək mümkündür heç. Şikayətçimiz Əfsanə xanım 10 ildən çoxdur ki, əlindən alınan pay torpağı üçün etiraz edir. Özdən nə az nə çox, düz 3 hektar yarımdan çox torpaq. Uzun illərdir torpağında əkib becərən kəndli ona məxsus pay torpağının Giləci quşçuluq fabriki tərəfindən əlindən alındığını iddia edir. Söhbət Xızı rayonu Sitalçay kəndindən gedir. Bağlayıb bütün hər yeri, yolu bağlayıb. Torpağımı zəbt edib, heç torpağıma yaxın qoymur məni, deyir, hücum çəkir üstümüzə. Haradan keçməliyəm? Yolum yoxdur, yolumu bağlayıb, torpağımı əsas, torpağımı zəbt edib mənim. O boyda 3 hektar yarım torpağı zəbt edib, tikili tikib orada, qoymur, imkan vermir. Torpağa sevgi verən, əkib becərən kəndlilər sahələrinə gedən yolun zəbt edildiyini və dəfələrlə hədələrə məruz qaldıqlarını iddia edirlər. Qış aylarında isə kəndə gedən yol keçilməz olur. Torpaqdan xeyli məhsul əldə etdiklərini deyən ailə hazırda çarəsiz vəziyyətdə qalıb. Mümkün də deyil ki, torpağımıza gedib gəlir. Faktiki torpağımızda elə bir ki, bina tikiblər də, bitisini fabrik tikiblər. Geçsin də yer yoxdur girməyə. 80 sotunda tikinti tikiblər, qalanı da zəbt edəyiblər. Piyada da ora geçsin, orada mühafizəçilər var, qoymur. Lap torpağa da geçsin, orada torpaq elə bir tikinti tikiblər orada. Mümkün deyil ki, orada əkin əkəsən, bir şey eləyəsən. Böyük, iki dənə böyük fabrik tikiblər orada. Mümkün deyil, elə bir torpaqda gəlib nəsə iş görəsən. Konkret qoymurlar. Məsələdən tam agah olmaq üçün torpaq sahəsinin yerləşdiyi ünvana getmək istəyirdik ki, bizə qarşılayan keçilməz torpaq yollar oldu. Nəzərə alaq ki, kəndlilərin hamar yolu var, amma onlar kəndə gedən yoldan da məhrum olublar. Son anda haqqını tələb edən kəndlilər bel ilə ərazidən qovulduqlarını deyirlər. Bizə də zəng elədi, bizdən də istədi, biz vermədik, biz özümüz əkib becərəcək. Niyə mən torpağımı sənə verməliyəm ki, özüm əkib becərə bilirəmsə onu mən? Mən sənə niyə verməliyəm torpağımı ki? Özü əlində lapatka gedmiş ora, əlində lapatka hücum eləyir bizə ki, çıxdı mənim torpağımdır. Sözügedən məsələdə birbaşa ittiham olunan Giləzi quşçuluq fabriki ilə əlaqə saxladıq. Agah olduq ki, sən demə mübahisəli torpaq məsələsi ilə bağlı hazırda məhkəmə prosesi gedir. Fabrikdən həmçinin onu da bildirdilər ki, Pərvanə xanıma kəndin başqa ərazilərində dəfələrlə torpaq təklifləri edilsə də, şikayətçi həmin təkliflərdən imtina edib. Yaranmış vəziyyətə hüquqşünas Şəfiqə Meybullayeva da aydınlıq gətirdi. Vətəndaş Pərvanə Aslanovanın şikayəti əsasında qeyd etmək istərdim ki, ilk öncə müvafiq icra hakimiyyəti orqanı ona məxsus pay torpağını təsdiqləyən hüquq müəyyici sənədlərlə birlikdə müraciət eləməlidir özəlləşdirməklə bağlı. Əgər ki, müvafiq icra hakimiyyəti orqanından ona özəlləşdirmənin mümkün olmaması barədə imtina verildikdə və ya cavab olaraq bildirildikdə ki, həmin torpaq sahəsi artıq başqa bir şəxsin və ya başqa bir müəssisənin tərkibindədir və ya onun adına özəlləşdirilmişdir, o zaman müvafiq sənədi məhkəmə qaydasında mübahisələndirilməlidir. Cavabdeh olaraq isə müvafiq icra hakimiyyəti orqanı və həmin müəssisə və ya şəxs qoyulmalıdır. Əks təqdirdə yeganə seçim, yeganə yol ancaq məhkəmə yolu olaraq qalır. Görünən isə odur ki, hər iki tərəfə məhkəmənin verəcəyi qərarı gözləmək qalır. Bir sözlə, son söz məhkəmənindir.